Mən inanmıram. Ümumiyyətlə deyəsən, məndə inam hissi heç əzəldən olmayıb. Onun necə və harada tapa biləcəyimi də bilmirəm. Düzünə qalsam, mən heç onu axtarmıram da. Buna yaşım və gücüm çatmır bəlkə də. Çatanda isə yəqin ki, çox gec olacaq. Mənə veriləcək təsəllilər də kölgəli görünür, bilirsənmi? Bəlkə də hamı mənim halıma acıyirindi. Əslində onlar məndən qorxsalar yaxşıdır. Çünki məni aldatmaq onlara çətin olacaq. Ya da heç olmayacaq. Deyirlər, hər şeyin günahkarı sənsən, ana. Sən aldanmasaydın, hisslərinin, nəfsinin qulu olmasaydın, indi mən də burada üşüməzdim. Günahını sən özün hamıdan yaxşı bilirsən. Amma mənim də bildiyim var. Mən sənin qədər zəif olmayacağım, ana. Nə qədər çətin olsa da, mən üzümə bağlanacaq qapıları açmağa çalışacağım. Sən bilmirsən, amma mən indidən buna cəhd edirəm. O gün gələcək, bilirəm. O gün mənim üçün gələcək, ana. Yanımda olsan, bəlkə sən də əvvəlki olarsan. Bir vaxtlar sən çox gözəl idin, ana. Qəlbində məhəbbət o qədər güclü idi ki, sanırdın bütün cəhana yetər. Mən bunu hələ sənin bətnində olanda hiss edirdim. Sonra səni buraya gətirdilər və sən çox dəyişdin. Səni dəyişmək sevgini əlindən almaq istədilər. Sənsə yalnız mənə sarıldın, məni ümidin bildin. Elə bu ümid sənin sevgini tükənməyə qoymur. Buradakı soyuq divarlar belə sənin sevginin hərarətini azaltmayıb. Məni burada üşüməyə qoymayan da elə sənsən, ana. Həyat gözəldir. Bunu unutma, nə olar? Mənim bu dünyaya gəlişim sənin sevincin idi. Mənimsə özümlə birgə doğduğun kədərim oldu. Bu acı gerçəyi mənim taleyimə sən yazdın. Mən elə bilirəm ki, dünya elə indi olduğum yer qədərdir. Amma böyüyəndə başqa dünyanın da varlığını görəcəm. İndi mən həmişə eyni məkanı görürəm. Və bir də gözlərində utanc, kədər, peşimanlıq şəkilləri seyr edirəm tez-tez, ana. Yəqin mən böyüyəndə ancaq Allaha inanacağım. Sən həmişə göyə əl açıb dua edirsən. Mən də düşünürəm ki, Allah göydədir. Allahın olduğu yer tərtəmizdir. Oranı mən hər gün görürəm. Ora səma deyirlər. Allah göydədirmi, yerdədirmi, bilmirəm. Əgər göydədirsə, deməli, o həmişə məni görür. Çünki burdan ancaq göylər görünür.
Dünya böyükdür. İndi mənim olduğum yerdən çox-çox böyükdür. Orada mənim öz yerim var. Buralarsa məni həyata, onun gözəlliyinə hazırlayır. Oradan mənə ümidlə uzanan əlləri görürəm. Onlar məni bu zülmətdən qoparacaq, işığa, sevgiyə bələyəcək. Bir vaxtlar bəyaz bələyimdəki ətrin qoxusu yəqin ki, sənin də burnundan getməyib, ana. Buralar əllərinə soyuq illərin cadarını salıb görürəm. Amma əllərinin tumarını dünyanın ən ipək kələfi bilirəm mən. Sən istəməsən də, mən sənin dərdinə ən böyük şərikəm. İstəməsən də, bu cəzanı mənimlə birgə çəkməyə məhkumsan. Sən məhkumsan, mənsə məcbur. Biz bir yerdə daha güclüyük. Biz bir yerdə, buradan uzaqlarda yenə də xoşbəxt olacaq, ana. Məhəmməd Peyğəmbərə görə uşaqların qoxusu cənnət qoxusuna bərabərdir. Bu qoxunu başqa nə ilə səvəz etmək çox çətindir. Və bir anaya görə də bu dünyanın ən gözəl qoxusu öz körpəsinin qoxusudur yəqin ki. Məhbus həyatı yaşayan, məcburan öz körpəsindən uzaq düşən anaların bir günahı da onlara məhbus həyatı yaşatdıqları körpələridir. Anaya nə qədər ağır olsa da, müəyyən yaş həddindən sonra uşaqları bu məcburi məhkumluq həyatından ayırmaq qaçılmazdır. Həmin an məhkum ananın yaşadığı ən ağır günlərdən biri olur. Bu günlərdə bir məhkum ana da öz körpəsindən ayrılmağa məcbur qaldı. Həmin məqamda bu anları müşahidə etməyin özü belə işgəncəli idi. Bir tərəfdə uzun müddətdə ayrı qaldığı balası ilə görüşən ananın sevinci, digər tərəfdə isə az sonra balasından ayrılacaq ananın kədərli görüntüləri vardı. Heç bir kəlmə, heç bir təsəlli bu anın ağırlığını azalda bilmirdi. Artıq mənim qızım 3 aydır, 4-cü ana keçib və məcburiyyət baxımından, yəni valideynlərimin, atasının laqeydsizliyindən, yəni bizi yanaşmamasından, bizi istəməməyindən dekabrın 15-i mən qızımı məcburiyyət baxımından mən körpələr evinə verirəm. Özümü tuturam valideynlərimə, körpənin atasına. Yəni bugün siz məni məcbur elədiniz. Sizin qayğısızlığınızdan mən balamdan ayrı qalacağam. Anaları ilə birgə məcburi məhkum həyatı yaşayan uşaqların görüşünə bəzən müxtəlif ictimai təşkilatlardan gələnlər də olur. Onlar bacardıqları qədər bu yaralı körpələrə həmdərd olmağa çalışırlar. Bunların hər biri müvəqqətidir, amma hər şey də insanlıq naminə olur. Yavrum adın ne?
4 ildir ki uşaqların üzünə həsrətəm. Doğunca danışdım, öpdüm, qucaqladım, bağrıma bastım. Bütün analara arzu edirəm ki, buradan çıxandan sonra balalarına qovuşsunlar tezliklə və bir də bu cinayəti törətməsinlər.